İyulun 6-sında saat 17:50 radələrində Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonunun Əlağalı kəndi istiqamətində yerləşən bölmələri atəşə tutulub. Müdafiə Nazirliyindən verilən məlumata görə, atəş nəticəsində yol təkmilləşdirmə işlərinə cəlb olunan hərbi qulluqçumuz Baş Gizir Dadaşov Sakit Əhlimanoğlu yaralanıb. Yaralıya ilkin tibbi yardım göstərilib və o hərbi hospitala təxliyə olunub. Baş vermiş insidentin araşdırılması üçün Rusiya sülhməramlı qüvvələrinin komandanlığına və Türkiyə-Rusiya Bircə Monitoring Mərkəzinə məlumat verilib.